Salam hürmetli maktab izleyicileri. Bugün size zirvenin 11 dekabr 2022 yıl tarihinde 11. sinifler için keçirdiği buraxılış sınavına düşmüş İngiliz dili suallarının izahını təqdim edeceğim. Başlayaq 56. sual. Choose a plural nouns. Cəmdə olan isimler istəyir. Greens, wages, savings, police. Bunların hamısı cəmdədir. Düzgün cevap A bəndidir. Burada furniture cəmdə deyil. Daha sonra physics, dominoes. Bu ümumiyyətlə elm adlardır, sonra oyun adlardır. Bunlar hamısı təkdə gedir. Daha sonra men, children, drafts, bu da təkdədir. Dama deməkdir, dama oyunu. Daha sonra burada child təkdədir. Düzgün cavab variantı A bəndi. 57-ci sual. Pacific Ocean is full of giant mammals. Deməli, okean adları they artikli işlənir. Birincisi de they olmalıdır. Largest one of them all is blue whale. Deməli, burada da sifət çoxaltma dərəcəsində işləndiyi üçün burada da Z artikli olmalıdır. Düzgün cavab Y bəndi. Z və Z. Daha sonra the women bag was stolen called the police. Yəni çantası oğurlanan qadın polisi çağırdı və qadın kimin ki çantası oğurlanmışdı? Kimin ki burada whose olar? Kim olmaz? Kimi kimə olmaz? Which hansı ümumiyyətlə? Şəxslərlə, insanla işləmir. That da olmaz. Düzgün cavab A bəndi. 59. Her English has become much özündən sonra müqayisə dərəcəsində olan sifət tələb edir. Ona görə olar much better. After coming the course. Yəni onun ingilis dilisi bizim kursumuza gələndən sonra yaxşılaşmışdır. C bəndi. Daha sonra 60-cı sual. Choose a correct form. Düzgün formanı soruşur. So many English words. Bu kadar çok İngiliz sözü, bəli, bu düzdür. So much respect, deməli, bu kadar çok hörmət, bu da düzdür. Such little apple juice, such ümumiyyətlə a lot of ilə işlənir, such a lot of. Such a little olsaydı, burada mütləq sayılabilen isim gəlməkdi, ona göre 3 yanlışdı. So little problems, little da sayılabilmeyen isimlerle işlənir və bundan sonra cəm isim gələ bilməz, 4 yanlışdı. Such a kind girl, bəli, such isimlə işlənir. Deməli, düzgün cavab variantı 1, 2, 5, yəni Y bəndi. Daha sonra 61-ci sual. Deməli, sifət, daha sonra saya aid bir sualdır. 3000 martyrs, bəli, düzdür, 3000 şəhid. 10 million people, bu da doğrudur. Several thousands soldiers, several, deməli, burada ya olardı thousands of soldiers. Ya da several thousand soldiers olmalıydı. 3 yanlışdı. Thousand burada olmalıdır. Thousands of peoples. Thousands S olmalıdır. 4 yanlışdı. 130 million manats. Bəli, bu da doğrudur. Düzgün cevap 1, 2, 5. Yəni Y bəndi. Daha sonra 62-ci sual. She speaks hardly in English that nobody understands her. Düzgün cevap B bəndi olar. Yəni o çətin ki, ingilis dilində danışır, çünki heç kəs onu başa düşmür. Çətin ki mənasında gedir. Düzgün cavab B bəndi. Daha sonra the man as him before variantlara baxaq. Recognized had so olmaz, had seen olmalı idi. Recognized so. Burada deyir ki, deməli mən həmin o şəxsi tanıdım, çünki mən onu əvvəl görmüşdüm. Yəni keçmişdə müəyyən bir zaman müddətində onu tanıyıb. Ona görə tanıyıb ki, onu əvvəlki müddətdə görmüşdü. Ona görə burada keçmiş bitmiş zaman olmalı idi. Düzgün cavab olar D bəndi. I recognize the man as I had seen him before. Recognize will see him before əvvəl deyir, gələcək zaman işlənməz burada. Recognize would see də olmaz, çünki would see də gələcəyə yönəlib. Burada əvvəldən söhbət gedir. Düzgün cavab D bəndi. 64. I felt so when I heard an unfair decision about me. I felt so sad. So özündən sonra adi dərəcədə olan sifət tələb edir. Deyir ki, mən özüm haqqında deməli, ədalətsiz qərarı eşitəndə çox deməli, özümü çox pis hissettim. Burada feel fe'li işlənmişdir. Ümumiyyətlə feel, taste bu tip fe'llərdən sonra veya look bu tip fe'llərdən sonra mütləq sifət gəlməlidir. Yəni burada zərf gəlmir. Ona görə A, D variantları inkar olur. Burada dedim ki, so'dan sonra adi dərəcədə olan sifət gəlməlidir.
Ve help niye olmaz? Çünkü mənaca uyğun gəlir. Yəni məyus olub. Öz haqqında deməli, ədalətsiz qərarı eşitəndə məyus olub. Düzgün cavab verməlidir. She needs to live in quietness. Burada düzgün cavab B-bəndi olar. Yəni onun sakitçilikdə yaşamağa ihtiyacı var. She-dən sonra need olmaz. Needs olmalıdır. She must-dan sonra to gəlməz. May-dən sonra da to gəlməz. Could'dan sonra da to gəlməz. Düzgün cavab B-bəndi. 66. I did my best to make my students to do their homework. To do olmaz. Çünkü make işlendiği için bundan sonra mən fail to'suz işlənməlidir. Düzgün cevap olarak C bəndi. Doing da olmaz. Did ümumiyyətlə yanlışdır. Keçmiş zaman olmaz. Done da olmaz. Düzgün cevap C bəndi. Daha sonra deməli 67. sual. She expected me, her and everything. She expected me. Burada expected'dan sonra to ile işlənməlidir fail. Deməli A bəndi olmaz. To forgive and to forget olmaz. Düzgün cevap olar Y bəndi. To forgive and forget everything. O mənim her şeyi, onu bağışlamamı ve her şeyi unutmamı gözlərdi. Deməli burada bir dəfə to işlənmişsə, ikinci dəfə to işlənməlidir. Daha sonra forgave, forget bu deməli, məna cəhətçi uyğun gəlmir. Zaman uzlaşması pozur. Forgive to forget. Bu da yanlışdır. To işlənməlidir burada. Düzgün cevap Y bəndi. Daha sonra 68. sual. Deməli, baxaq. We help the poor as they deməli, we must help the poor as they need it. Biz kasıblara kömək etməliyik, çünki onların buna ihtiyacı var. We have to help the poor need to eat. Need to olmamalıdır. Need to olsa burada fail gəlməlidir. We can help the poor as they could eat. Could özündən sonra fail tələb edir. Should help the poor as they might eat. Bu da might da özündən sonra fail tələb edir. We need help the poor as they must da özündən sonra fail tələb edir. Düzgün cavab A bəndi. She is looking, deməli, she is looking at me too. Deməli, furiously qəzəb etməkdir. Angry da qəzəb etməkdir ikisi də. Deməli, baxaq. Birinci tərəfdə bu look o görünür deməkdir. Yəni, o qəzəbli görmür. İkinci tərəfdə isə o mənə qəzəblə baxır. Birinci tərəfdə bu, bayaq dediyim kimi, look, feel, taste, bu kimi feillər özündən sonra, deməli, görünmək mənasında olan da look. Onda özündən sonra sifət tələb edir. Burada look baxmaq mənasında olduğu üçün özündən sonra, deməli, zərf tələb edir. Ona görə birinci tərəfdə sifət olmalıdır. Burada zərf olan variantları çıxırıq. İkinci tərəfdə də sifət deyil, zərf olmalıdır. Düzgün cavab D bəndi. Daha sonra 70. I her now deməli. Just işləndiyi üçün bu hansı zamanın deməli zaman zərfidir? Təbii ki, indiki bitmiş zaman. Düzgün cavab C bəndi olur. Əslində bu sual bir qədər mübahisəli sualdır. Çünki ingilislər bəzən so və si de işlədirlər. Yəni aslında bunlar da düzdür, ama deməli, bu sual konkret indiki bitmiş zamana aid olduğu için biz C variantını götürürük. Aslında mübahisəli sualdır. Daha sonra 71. sual. The girls who are my friends help me. Deməli, bəli, bu doğrudur. Yəni, mənim dostlarım olan kızlar mənə kömək edir. The city which I was born in is native for me. Mənim doğduğum şəhər mənə doğmadır. Bəli, iki də doğrudur. The dog whose collar is worn runaway. Dogdan sonra da biz heyvanlardan sonra whose işlədə bilərik. Üç də doğrudur. The city in that I was born. In that yox, in which olmalıydı. Dörd yanlışdır. The man of which car is broken. Of whom olmalıdır. Which şəxslərindən which işlənməz. Beş də yanlışdır. Düzgün cavab 1, 2, 3, Y bəndi. Daha sonra 72. sual. Deməli, listening suallarına keçdik. Listening-in mətnini mən oxuyum, tərcümə edim əvvəlcə. Daha sonra suallarına baxaq. Deməli, listening-in mətni çox yəni ki, belə səsləndirilmişdir. Burada bəzi bir iki söz bəlkə fərqli ola bilər, amma yəni, ümumiyyətlə mətn bu formadadır. Deməli, if you want a hotel in the center of the historic English city of Oxford, try the Malmaison. Deməli, bu mətn ümumiyyətlə Malmaison oteli haqqındadır. Deyir ki, əgər siz, deməli, tarixi İngiliz şəhəri olan Oxford'un mərkəzində bir otel istəyirsinizsə, Malmaison otelini sınamalısınız. The hotel is an old prison
Bu otel deməli qədim bir həbsxanadır. The outside looks like an old building, but the inside is very modern. Deyir ki, onun çölü, deməli, köhnə bina kimi görünür, amma içərisi çox müasirdir. A lot of the hotel still looks like an old prison, the windows and doors, for example. Deyir ki, otelin çox hissəsi hələ də həbsxanaya oxşayır, köhnə həbsxanaya oxşayır. Məsələn, pəncərələri və qapıları. Daha sonra, the entrance and reception look like something from a horror film. Onun girişi və qəbulu demək, qorxu filmlərindən bir şeyə bənzəyir. Luxurious rooms, lüks otaqları. There are 94 rooms. Orada 94 otaq var. Many of the rooms are old cells. Three old cells make one big luxurious bedroom. Cell kamera deməkdir. Deyir ki, otaqlardan çoxu köhnə kameralardır. Belə ki, 3 dənə kamera bir dənə böyük lüks yataq otağını təşkil edir. And don't worry, they give you a key. Və narahat olmayın, onlar sizə, deməli, açar da verirlər. Daha sonra, the rooms are very comfortable and modern. Deməli, otaqlar çox rahat və müasirdir. There is a TV, CD and DVD player, free tea and coffee and free internet access in every room. Deyir ki, orada televizor, CD, DVD player, daha sonra havai çay və kofi, eləcə də havai internet bağlantısı var hər bir otaqda. The bathrooms are beautiful with a big bath and a huge shower. Deməli, hamam otaqları gözəldir. Onlarda böyük vanna var və böyük nəhəng bir duş var. There is a fabulous bar on the third floor. Üçüncü mərtəbədə möhtəşəm bir bar yerləşir. The ceiling is very high, the windows are enormous and the walls are black. Tavan çox hündürdür, pəncərələr nəhəngdir və divarlar qaradır. There is a lot of interesting furniture and artwork to look at. Orada baxmalı çoxlu, deməli, maraqlı mebel və sənət işləri var. Daha sonra good food, yaxşı yemək. Downstairs there is a very good restaurant called the Brasserie, where the food is excellent and not too expensive. Deyir ki, aşağı mərtəbədə orada çox gözəl bir restoran var, adı Brasserie'dir. Harada ki, yemək çox əladır və elə də baha deyil. There is also a gym, orada həmçinin idman otağı var. The hotel is near all the university colleagues and the beautiful romantic river Isis. Deyir ki, deməli, bu otel universitetə yaxındır, həmçinin gözəl deməli, romantik Isis çayına yaxındır. There are also more restaurants and bars nearby and a lot of shops. Orada həmçinin yaxınlıqda çoxlu restoranlar, barlar, həmçinin mağazalar var. It's the kind of hotel you don't want to leave. Bu elə bir oteldir ki, siz heç bunu tərk etmək istəməzsiniz. Mətnlə bu qədər. İndi keçək suallara. What is the speaking about? Deyir ki, burada nə haqqında danışılır? Təbii ki, the Malmaison Hotel, yəni Malmaison oteli haqqında danışılır. Daha sonra hotels in London, Londondakı otellər haqqındadır. Yanlıştır. The restaurants in London, London'daki restoranlar değil. Historic City of Oxford, tarihi Oxford şehri hakkındadır. Bu da değil. The Old Prisons, qədim həbsxanalar hakkındadır. Bu da değil. Düzgün cevap A bəndi. Where is the hotel situated? Otel harada yerleşir? Burada yəni ki, düzgün cevap D bəndi olur. Oxford yerleşir. Yəni o baxır orada listingi dəqiq necə səsləndiriblər. Burada aslında mesela in the city center de olabilir düzgün cevap. In England de olabilir. Çünkü Oxford'un özü de İngiltere'de yerleşir. Ama yine de yani birinci cümleye göre hem burada deməli, birinci cümleye esasen Oxford'u götürürüm düzgün cevap kimi. Daha sonra 74. sual. What is the hotel like? Yani otel neye benzeyir? Deməli, baxaq. The hotel is an old prison. Otel keçmiş həbsxanadır. Bəli, bu doğru cavabdır. Daha sonra.
The hotel is an ordinary building. Adi bir binadır. Hayır, yanlıştır. Bir ben de yanlıştım. It's a modern building. Bu muasir bir binadır. Bu muasir bir binadır demek olmaz. Çünkü muasir bina değil, keçmiş hapishane olmuştu. Bura C ben de yanlıştı. The outside looks like modern. Bunun yani harici görünüşü muasir görünür. Hayır, hariciden geldiğini görünür. Lakin içeriden muasirdir. The inside hotel is very old. Otelin içerisi çok yardımdır. Otelin içerisi eksine muasirdir. Düzgün cevap A bende. 75. sual. What do the entrance and reception look like in the hotel? Otelde giriş ve kabul neye benzeyir? Orada diğer de horror film, yani korku filmine benzeyir. Bu cümledir gördüğünüz gibi. Burada düzgün cevap olur. The entrance and reception look like something from horror film. Bu şekilde yazmışsınız. 75. sualı. Daha sonra 76. What is there on the third floor? Üçüncü mertebede ne var? Orada deyirdi, muhteşem bir bar var. There is a fabulous bar on the third floor. Bu şekilde. Daha sonra 77. sual. It's a kind of hotel. Bu ele bir növ oteldir ki. Ne deyirdi metinde? It's a kind of hotel. You don't wanna leave. Yani sizin terk etmeyi istemeyeceğiniz bir oteldir. Düzgün cevap da bu şekilde olur. It's a kind of hotel you don't want to leave. Daha sonra keçdiyi metin suallarına Mehmet Nevelci okuyup tercüme edin. Daha sonra suallara bakalım. Khankendi is located on the river Gargar at the eastern foot of the Caucasus Range in 385 kilometres distance from Baku. Xankendi Gargar çayının üzerinde yerleşir. Kafkas dağları silsilesinin şərq eteğinde ve Bakı'dan 385 kilometre mesafede yerleşir. Administratively, Xankendi combines one city, Xankendi, and one settlement, Kərkicahan. İnzibati cəhətdən Xankendi bir şəhəri, yəni Xankəndini və birdən də yaşayış məskəni, qəsəbəni Kərkicahan özündə birləşdirir. It was the capital of previous Nagorno-Karabakh Autonomous Region. Avtonom, əvvəlki Dağlıq Qarabağ Muxtar Respublikasının, Muxtar Vilayətinin paytaxtı olmuşdur. Its territory is 8.8 kilometers square. Population is 55.9 thousand people. 2020-ci ilə əsasən bunun ərazisi 8,8 kvadrat kilometr, əhalisi isə 55,9 min nəfərdir. The city of Khankent was occupied by Armenian armed forces on December 28, 1991. Xankəndi şəhəri 1991-ci il dekabrın 28-də Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdir. Xankəndi borders on Kəlbəcər, Tərtər, Ağdərə, Ağdam, Şuşa, Xocavənd, Laçın and in the center it is surrounded by Xocalı and Əsgəran regions. Deməli, Xankəndi Kəlbəcər, Tərtər, Ağdərə, Ağdam, Şuşa, Xocavənd, Laçın ilə həmsərhəddir. Və mərkəzdən isə Xocalı və Əsgəran rayonları ilə əhatə olunub. Xankəndi differs from other Azerbaijan cities being relatively young. Xankəndi Azərbaycan digər şəhərlərindən nispətən gənc olmağı ilə fərqlənir. According to the archive records, the city was founded at the end of 18th century, was a resting place of the Qarabağ Xans. Arxiv qeydlərinə görə Xankəndi şəhəri 18-ci əsrin sonlarında Qarabağ xanlarının istirahət yeri kimi salınıb, istirahət yeri olaraq yaradılıb, resting place, istirahət yeri. In order to create maximum condition for Xans activities, the city was settled at the foot of the mountain in a 10 kilometer distance from Penahabat, Nevşa.
The capital city of the Khanate. Deməli, xanların fəaliyyətləri üçün maksimum şərait yaradılması üçün həmin bu şəhər dağın ətəyində salınmışdır. Deməli, xanlığın paytaxtı olan Pənahabad indiki Şuşa şəhərindən 10 kilometr aralıda salınmışdır. Previous years, only Khan's family and relatives lived in the settlement. That's why it was known as Khan'ın kendi, Khan's village. Əvvəllər yalnız Khan'ın ailəsi və qohumları burada yaşayırdılar. Ona görə də bura Khan'ın kendi, yəni Khan's village ingiliscədir. Khan'ın kendi kimi tanınırdı? Among local people. Yəni yerli insanlar arasında bu şəkildə tanınırdı. After a short time, it was called Khan kendi. Qısa müddətdən sonra bura Khan kendi adlandırıldı. However, Khan kendi was founded for recreation purpose from 20th century. It started to develop as a new cultural and industrial center of Azerbaijan. Deməli, qısa müddətdən sonra bura Khan kendi adlandırıldı. Buna baxmayaraq, 20. əsrdən etibarən Xankəndi şəhəri Azərbaycanın yeni deməli sənaye və mədəniyyət mərkəzi kimi inkişaf etməyə başladı. Daha sonra suallara baxaq. What's the passage mainly about? Yəni mətn əsasən nə haqqındadır? Təbii ki, Xankəndi haqqındadır. History of our lands, bizim torpaqların tarixi haqqında deyil. Armenian occupation over Xankəndi, Ermənilərin Xankəndini işğal haqqında, bu da deyil. The territory of Xankəndi, Xankəndli ərazisi haqqında deyil. The population of Xankəndi, Xankəndinin ərazisi haqqında da deyil. Düzgün cavab A bəndi 79. Which of the statements is wrong? Fikirlərdən hansı yanlışdır? Baxaq. Deməli, Xankəndi is located on the river Qarqar. Qarqar çayının üzərində yerləşir. Bəli, doğrudur. Bizdən yanlış istəyir. Xankəndi is 385 kilometers far from Baku. Bakıdan 385 kilometr məsafədə yerləşir. Bəli, doğrudur. It was the capital of previous Qarabağ Autonomous Region. Deməli, Qarabağ Muxtar Respublikasının əvvəllər paytaxtı olmuşdur. Bəli, doğrudur. Its territory is 8.8 kilometers square. Bəli, bu da doğrudur. Ərazisi 8.8 kvadrat kilometrdir. Xankəndi was occupied by Russians. Xankəndi Ruslar tərəfindən işğal edilmişdi. Xeyr, bu yanlışdır. Ermənilər tərəfindən işğal edilmişdi. Daha sonra, which of the statements is true according to the text? Mətnə əsasən hansı fikir doğrudur? Baxaq, Xankəndi was occupied by Armenians on December 28, 1991. Xankəndi Ermənilər tərəfindən 91-ci il 28 dekabrda işğal edilmişdir. Bəli, bu doğrudur. Baxaq burada. The city of Xankəndi was occupied by Armenian armed forces on December 28, 1991. Bəli, deməli A bəndi məhz doğru cavabdır. Digərlərinə baxaq. Its population is about 45,000 people. Təxminən 45 min nəfərdir. Deməli, xeyr, 55,9 min nəfərdir. Ona görə yanlışdır B bəndi. Xankəndi doesn't differ from other Azerbaijan cities. Digər Azerbaycan şəhərlərindən fərqlənmir. Xeyr. Mətnində qeyd olunub ki, fərqlənir. Gənc olmağı ilə fərqlənir. Ona görə C bəndi də yanlışdır. Daha sonra, it is only surrounded by Xocalı and Asgaran regions. Yalnız Xocalı və Asgaran rayonlarda əhatə olunmuşdur. Baxaq, deməli, xeyr, bu yanlışdır. Deməli, burada Kəlbəcər, Tərtər, Ağdərə, bunların da adı çəkilib. Ona görə D bəndi yanlışdır. Xankəndi is far from Şuşa. Şuşadan uzaqdadır. Xeyr, uzaqda deyil. 10 kilometr məsafədədir. Burada gördüyünüz kimi. Ona görə bu da deməli yanlışdır. Düzgün cavab olar. Deməli A bəndi. Daha sonra 81-ci sual. When was Xankəndi founded? Xankəndin əsası nə vaxt qurulmuşdur? Baxaq. It was founded in 1923. Daha sonra bu yanlışdır. It was founded in 10 kilometer of Şuşa. Burada nə vaxt soruşur? Ona görə B bəndi ümumiyyətlə sualın cavabı deyil. It was founded to create maximum condition for Khan's activities. Khan'ın fəaliyyəti üçün maksimum şərait yaradılması üçün salınmışdır bu şey. Bu da nə vaxt sualına cavab vermir? It was founded in the 20th century. 20-ci əsrdə əsas qoyulmuşdur. Xeyr, yanlışdır. Y bəndi doğru cavabdır. Onun əsası 18-ci əsrin sonlarında qoyulmuşdur.
Düzgün cevap Y bendi. 82. sual. Write a synonym of the word to be settled. Deməli, to be settled. Deməli, salınmak deməkdir. To be settled. Buradan gördüğünüz kimi dağın eteğinde salınmışdır bu söz. Bu salınmak deyil, founded sözünün sinonimi olur. Yani düzgün cevablar to be founded. Burada located yazılıb. Located de təxmini düz gelirler, ama salınmak deyil. Çünkü founded, əsası olmaq ve salınmak, bunlar ikisi sinonim ola bilər. Düzgün cevabı bu şekilde olur. To be founded. Daha sonra deməli, 83-cü sual. Family and relatives lived in the settlement. Deməli, burada həmin cümləyə baxaq. Previous years only Hans family and relatives lived in the settlement. Deməli, düzgün cevab da bu şəkildə olur. Bunu biraz dəyişərək öz sözlərinizdən belə yazıb bilərsiniz. Deməli, before only Hans, Hans daha sonra ardında bu şəkildə. Deməli, family and relatives lived in this settlement. Yəni, əvvəli bu şəkildə olur. Daha sonra burada U olmalıdır. Deməli, növbəti sual, 84-cü sual. Why is the city called Xankəndi? Şəhər niyə görə Xankəndi adlandırılmışdır? Burada yenə həmin cümlədir. Ona görə Xankəndi adlandırılıb ki, orada əvvəl yalnız xan ailəsi və qohumları yaşayırdı bu səbəbdən. Bunu da bu şəkildə öz sözlərinizə yaza bilərsiniz. Because before only Han's family and relatives lived in the settlements. Çünki orada əvvəllər yalnız Han ailəsi və qohumları yaşayırdı. Daha sonra 85-ci sual. Demə, how far is Xankəndi from Şuşa? Xankəndi Şuşadan nə qədər aralıda yerləşir, nə qədər uzaqda yerləşir? 10 kilometr, burada gördüyünüz kimi. Düzgün cavab da bu şəkildə olar. 10 kilometres. Deməli, suallarla bu qədər. Eğer her hansı bir sualınız yaranarsa, şərhlərdə bildirmeyi unutmayın. İzlədiyiniz için teşekkürler.